Bəli, biz hazırda Fəxri Xiyabandayıq. Müasir, müstəqil, qüdrətli, sarsılmaz Azərbaycanın qurucusu, ümummilli lider Heydər Əliyevin 101 illik yubileyi münasibəti ilə Azərbaycan xalqı məhz liderini yad etməyə, ona xatirəsinə, etiramlarını ifadə etməyə mərhələli şəkildə gəlirlər. Demək olar ki, həm bu həftə boyunca, eyni zamanda da bugün saat 9-dan etibarən xalqımız, eyni zamanda dövlət rəsmiləri ümummilli lider Heydər Əliyevin xatirəsini anırlar. Təbii ki, Azərbaycan xalqının tarixində danılmaz və müstəsna misilsiz xidmətləri olan ümummilli lider Azərbaycan xalqının hər bir üzvünün ürəyində ayrı bir məhəbbət sevgi ilə qalıb. Əbəs yerə deyildi. Ümummilli lider deyirdi ki, Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Bəli, 1969-cu ildə hakimiyyəti dövründə belə ən çətin anlarda Azərbaycan xalqının lehinə, onun gələcəyini formalaşdıran mühüm addımlar, mühüm qərarlar atdı. Ümummilli lider Heydər Əliyev elə özü də deyirdi 1969-cu ildə hakimiyyətə gəldiyi illərdə belə Ermənistan tərəfi Azərbaycan torpaqlarının rəsmi şəkildə onların sənədləri üzərində hakim olmağa və sənədlərdə yer tutması üçün çabalar göstərsə də, ümumili lider Heydər Əliyev hətta o illərdə belə Azərbaycan xalqının mənafeyini, Azərbaycan torpaqlarının bütövlüyü naminə öz gücü, qüdrəti sayəsində bunun qarşısını almışdı. Bəli, o hətta ən çıxılmaz vəziyyətdə 1990-cı illərin o qarışıqlıq dövründə, xaos dövründə belə 1993-cü il məhz Azərbaycan xalqının təkidi nəticəsində yenidən hakimiyyətə gəldi. Hakimiyyətə gəldiyi illərdə əsas diqqət çəkdiyi nüanslardan biri də bəli, bir gün Azərbaycan torpaqları işğaldan azad ediləcək və biz Şuşamızda, Ağdamımızda, Qarabağımızda olacağıq deyirdi. Buna əminliyini ifadə edirdi. Bəli, bu əminlik artıq realdır. Azərbaycan öz bütövlüyünü və ərazi bütövlüyünü tam bərpa etmiş şəkildə ümummilli liderini yad edir, onun xatirəsini hörmətlə anır. Bəli, bir məcburi köçkün övladı olaraq onu deyə bilərik ki, çətin, keşməkeşli zaman keçirdik, amma ümummilli liderin qətiyyəti sayəsində və onun davamçısı cənab prezidentin sayəsində, Ali Başkomandanın sayəsində torpaqlarımız artıq işğaldan azaddır, dədə-baba torpaqlarımıza gedə bilirik, görə bilirik, məhz qüdrətli Azərbaycan ordusunun sayəsində və qüdrətli Azərbaycanın sayəsində. Təbii ki, ümummilli lider hələ əvvəlki ötən illərdə də qeyd edirdi. Bizim atdığımız addımlar, verdiyimiz qərarlar, imzaladığımız layihələr Azərbaycanı addım-addım inkişafa aparacaq. Və bugün bu inkişafın nəticəsində Azərbaycan regionda məhz əsas söz sahibidir. Öz taleyini, öz torpaqlarına sahibdir və öz qətiyyəti sayəsində regionda güclü dövlətlərdən birinə çevrilib. Hələlik bizdən bu qədər deyirik. Təbii ki, gün boyu ümummilli lider Heydər Əliyevin xatirəsi xalqımız tərəfindən anılacaq. Biz də buradan ətraflı məlumatları tamaşaçılarımıza ötürməyə çalışacağıq. Bizdən bu qədər. Buyurun, söz sizdədir.